Bismillahirrahmanirrahim. Rahman ve Rahim olan Allah'ın adıyla. Salamlayırıq sizi, əziz izləyicilərimiz. Hər birinizi 114 TV-nin efirində, baxış bucağı verilişində xoş gördük. Keçən verilişimizdə yadınıza gəlirsə, biz təvəssül mövzusu barəsində danışmışdıq. Bugün də həmin mövzunun davamını eləyəcəyik və məxsusən Peyğəmbərə və Əhl-i Beytə olunan təvəssül barədə danışacağıq. Mövzumuza bir Quran ayəsiyle başlamaq istəyirəm. Uca Allah Nisa surəsi 64. ayda buyurur ki, əgər onlar özlərinə zülm etdikləri bir halda sənin yanına gəlib, yəni Peyğəmbərin yanına gəlib, Allahdan bağışlanmaq istəsəydilər, diləsəydilər və Peyğəmbər də onlar üçün bağışlanmaq istəsəydi, əlbəttə ki, Allahın tövbələri qəbul edən və mərhəmətli olduğunu görərdilər. Bu ayəyə xahiş edirəm, diqqətlə fikir verin. Allah əsla demədi ki, mən sizə şah damarınızdan yaxınam deyə və əsla Peyğəmbərə təvəssül edib ondan bağışlanmaq istəyə bilməzsiniz və bu şirkdir. Əksinə, tam əksindədir. Demək, Quran Allahla əlaqəli məsələlərdə Həzrəti Peyğəmbərdən nəsə istəməyi və ya Allahı Peyğəmbərə and verməyi və yaxud Peyğəmbərdən Allaha dua etməyi, xahiş etməyi əsla qadağan eləmədi. Deyə bilərsiniz ki, bəli, çünki Peyğəmbər o zaman sağ idi və məhz sağ olduğuna görə də ondan belə bir şey istəmək düzgün idi. O zaman belə bir sual veririk bizdə ki, Peyğəmbərin dövründə maksimum götürsək 300 min müsəlman var idi və yalnız 300 min insanın Peyğəmbərdən belə bir şey xahiş eləməsi mümkün idi. Lakin Peyğəmbərin vəfatından bugünkü dövrümüzə qədər milyardlarla müsəlman yaşayıb və hal-hazırda da yaşayır. Demək bu saadət, bu xoşbəxtlik, bu nemət yalnız Peyğəmbəri görən müsəlmanlara aiddir və onu görməyənlərə aid deyil. Bəs bizim o zaman günahımız nə idi ki, biz belə bir sual verə bilərik Allaha ki, bizim nə günahımız var idi ki, bizim və bizim kimi milyardlarla müsəlman Peyğəmbərin dövründə yaşamamışıq və bizim üçün bu cür dua eləməyi Peyğəmbərdən xahiş eləyə bilməmişik. Əgər Allah Peyğəmbərin dövründə baş verən bir əməli nümunədən Quran-ı Kərimdə bizə danışırsa, bu nümunə qiyamətə qədər tətbiq oluna bilən əməli bir nümunədir və bugün biz də Peyğəmbərimizdən bizim üçün dua etməsini istəyə və ona təvəssül eləyə bilərik. Həm də İslamda bəzi insanlar gedir Peyğəmbər ölüb, ümumiyyətlə biz bilməliyik ki, İslamda ölüm anlayışı nədir? Yoxa çıxmaq mı? Yəni ölüm nəzərdə tutanda yoxa çıxmaq mı nəzərdə tuturlar? Yəni Peyğəmbər ölübsə və artıq ona təvəssül etmək olmaz, ondan nəsə istəmək olmaz deyənlər elə düşünür ki, Peyğəmbər ölümü ilə yoxa çıxıb. Halbuki bizim etiqadımıza görə ölüm yoxa çıxmaq deyil, sadəcə bir dünyadan başqa bir dünyaya səfər eləməkdir. Yəni Peyğəmbərin cismən aramızda olmaması o demək deyil ki, o tamamilə bizdən uzaqdır və bizimlə deyil. Quranın Tövbə surəsinin 105-ci ayəsində Uca Allah buyurur ki, de, Peyğəmbər de, əməl edin, Allah onun Peyğəmbəri və möminlər əməllərinizi görürlər, yəni sizin əməllərinizə şahiddirlər. Bu ayə yalnız kiçik bir dəstəyə və bir dövrə aid deyil, bütün dövrlərdə, bütün müsəlmanlara aiddir və qiyamətə qədər bütün dövrlərə tətbiq oluna bilər. Yəni bu ayəyə əsasən, bugün bizim əməllərimizi həm Allah, həm onun Peyğəmbəri, həm də Allahın seçdiyi möminlər, mömin bəndələr görə bilirlər, şahid ola bilirlər. Demək, Peyğəmbər ölümü ilə heç də aradan getməyir və həmçinin möminlər, xüsusən bu möminlərin başında gələn Əhl-i Beyt Allahın izni ilə bizim əməllərimizə şahidlik eləyirlər və onlara da bu şahidliyi etməni məhz Allah icazə verir. Onlar bunu öz başına şəkildə etmirlər. Əgər kimsə desə ki, bəli, Peyğəmbər bunu öz başına eləyib, bəli, bu şirkdir və qəbul edilməzdir. Lakin Peyğəmbər bunu Allahın verdiyi icazə əsasında eləyə bilir. Həmçinin Zuxruf surəsi 45-ci ayədə Allah buyurur ki, ya Peyğəmbər, səndən əvvəl göndərdiyimiz elçilərdən soruş. Bu ayədə fikir verin, Allah aşkar bir şəkildə bizə aydınlıq gətirir ki, keçmiş peyğəmbərlərin cismən ölüb getməsi, yəni dünyasının dəyişməsi, heç də onlardan nəsə soruşmaq üçün peyğəmbərə maniyə deyil. Allah aşkar bir şəkildə deyir ki, keçmiş peyğəmbərlərdən soruş. Böyük əhl-i sünnə alimlərinin, həmsinin əhl-i şiə alimlərinin qəbul etdikləri bir məşhur və səhih bir hədisə
Əsasən, biz belə deyə bilərik ki, Peyğəmbər qəbristanlığa daxil olarkən və yaxud qəbristanlığın yanından keçərkən ölülərə salam verərdi. Yəni, qəbristanlıq əhlinə salam verərdi. Əgər ölülər Peyğəmbəri hər hansı bir yolla eşidə bilmirsə, hiss eləyə bilmirsə, o zaman bu sualı vermənin nə mənası var idi? Bu salamı vermənin daha doğrusu nə mənası var idi? Bu misallarla kifayətlənirik və demək istəyirik ki, ölüm heç də Peyğəmbərə təvəssül etmək, ondan nəsə istəmək üçün mani deyil. Bəs Əhl-i Beyti olan təvəssülü Quran ayələri ilə necə izah eləyə bilərik? Verişimizin sonunda sizin diqqətinizi mən 3 Quran ayəsinə çəkmək istəyirəm və son dərəcə sizdən xahiş tələb edirəm. Ön yarğısız bir şəkildə, qərəzsiz bir şəkildə, obyektiv bir şəkildə çalışın bu ayələrin bizə vermək istədiyi mesaja diqqət edin. Vaxtımız az olduğuna görə mən bu ayələri çox izah eləyə bilməyəcəm və bu ayələrin ətrafında məhz sizi, əzizləyicilərimizi düşünməyə dəvət edirəm. Furqan surəsi 57-ci ayədə Uca Allah buyurur, ya Peyğəmbər de, mən sizdən bunun müqabilində, yəni risalətimin, yəni çəkdiyim əziyyətin, dəvətimin, təbliğimin əvəzində yalnız Rəbbinə doğru yol tutmaq istəyən kimsələrdən başqa bir muzd istəmirəm. Yəni Peyğəmbər istəyir ki, mən ki sizin üçün əziyyət çəkdim, mən ki risalətimi sizə çatdırdım, bunun əvəzində istəyirəm ki, siz Rəbbinizə doğru bir yol tutasız. Bax, diqqətli olun. Peyğəmbərin bizdən istədiyi muzd, yəni mükafat bundan ibarətdir ki, biz Allaha doğru yol tutmalıyıq. Digər ayədə isə Allah məsələni bir qədər də açıqlayır. Səba surəsi 47-ci ayədə Allah buyurur, ya Peyğəmbər de, mən sizdən bunun, yəni risalətin müqabilində istədiyim mükafat yalnız sizin xeyrinizədir. Çünki mənim muz və mükafatım yalnız Allaha məxsusdur. Yəni Peyğəmbər bir daha Allah Peyğəmbərin dili ilə, Quranın dili ilə bizə başa salır ki, bu muz ki mən sizdən istəyirəm, o sizin öz xeyrinizədir. Ondan Peyğəmbərə heç bir xeyir yoxdur, Allaha heç bir xeyir yoxdur. Nə qazanacaqsınızsa, siz özünüz qazanacaqsınız. Bu ayədən də görürük ki, Peyğəmbərdən istənilən şey bizim xeyrimizədir. Yəni, bizim imanımızın, təqvamızın, əxlaqımızın xeyrinə olan məsələdir. Oxuyacağım üçüncü və sonuncu ayədə isə Allah nöqtəni bir növ qoyaraq hər şeyi aşkar bir şəkildə bəyan edir. Allah Şura surəsi 23-cü ayədə belə bir gözəl ayə buyurur ki, ya Peyğəmbər, de, mən sizdən bunun müqabilində yaxınlarıma sevgidən başqa, yəni məvəddət, sevgidən başqa bir şey istəmirəm. Bu ayədə keçən qurba kəlməsinin qurba, yəni yaxınlarım. Bu ayədə keçən bu qurba kəlməsinin məhz Əhl-i Beytə aid olduğu barədə, Əhl-i Sünnə mənbələrində, istər Əhl-i Şiə mənbələrində kifayət qədər nəqli hədislər mövcuddur ki, onların hamısı da inkar olunmaz, hətta mütəvatirlik həddindədir ki, biz onların hamısını burada danışmaq imkanında deyilir və ümumiyyətcə onlara işarə etmək istəmirəm. Bilən bilir ki, qurba kəlməsinin Əhl-i Beytə aid olduğu artıq inkar olunmaz həddə möhkəm bir məsələdir. Demək, Əhl-i Beyti sevmək, ona məhəbbət bəsləmək və bu məhəbbəti də bir yolla ishar eləmək Quranın məntiqinə görə bizim xeyrimiz olan məsələdir. Quran birinci dedi ki, mən istəyirəm yol tutasız. İkinci dedi ki, bu yol sizin öz xeyrinizədir. Üçüncü dedi ki, bu yol Əhl-i Beytə, yəni Peyğəmbərin yaxınlarına məhəbbətdir. Və buradan aydın olur ki, bugün bu məhəbbəti və xüsusən də Əhl-i Beytə olan təvəssülü inkar eləyən dəstələr əslində nümunəsiz və Allahla bəndələr arasında vasitə, sağlam və Allahın təyin etdiyi vasitələr olmadan bir İslam modeli yaratmaq istəyirlər. Əhl-i Beytə təvəssül etmək onlarla olan əlaqənin bir formasıdır və bu əslində biz həm də namaz kimi, oruz kimi bizi Allaha yaxınlaşdıran bir vasitədir. Necə ki namaz bizi Allaha yaxınlaşdırırsa, necə ki oruz bizi Allaha yaxınlaşdırırsa, o cür də Peyğəmbərin yaxınlarına, ən yaxınlar olan Əhl-i Beytə məhəbbət bəsləmək, onları sevmək, onların itaətində olmaq, onları Allahla öz aranda vasitə eləmək eyni ilə həmin qaydada bizi Allaha yaxınlaşdırır. Yəni Əhl-i Beytə təvəssül eləyən kəslər onları Allah yanında hörmətli hesab eləyir və məhz Allah Rəsuluna yaxın olduqları üçün Allah tərəfindən onlara sevginin vacib olduğunu bildikləri üçün onları belə dəyərləndirirlər. Kənardan kimlərsə qərəzli bir formada belə görüntü yaratmaq istəyirlər ki, Əhl-i Beytə təvəssül eləyənlər bunu Allahdan kənar bir iş
iş kimi sanki icra edirlər. Xeyr, əsla belə deyil. Təvəssül duasında belə bir kəlmə var. Ya vəcihən indallah. Yəni, ey Allahın yanında hörmət sahibi olan. Yəni, bu o deməkdir ki, biz əhl-i beyti Allah yanında hörmət sahibləri olduğu üçün onlara təvəssül edirik, onları Allahla öz aramızda vasitə bilirik və əks halda onlar Allah yanında hörmətli olmasaydılar, onları Allah seçməsəydi, onları Allah bizə nümunə qərar verməsəydi, o zaman heç bir vəsilə biz onlara təvəssül eləməzdik. Məsələ yenə də sonda Allaha bağlanır və biz nəticədə Allaha bağlanmayan, heç bir dinlə də əlaqəsi olmayan, yəni dinimizlə əlaqəsi olmayan əməli yerinə yetirməyi düzgün hesab eləmirik. O əməl ki, sonda Allaha bağlanmır, biz o əməli, bəli, şirk əməl hesab eləyirik, bidət hesab eləyirik, lakin işin sonunda Allaha bağlanan və sağlam nəqli dəlillər vasitəsilə, həmsinin əqli dəlillər vasitəsilə ispat oluna bilən istənilən növ məsələni şirk hesab eləmək özü yanlışdır. Beləliklə, əziz dəyicilərimiz, bugünkü verilişimizdə bura qədər. Allah amanında olun, Allahla olun.